Aşıq Elcan. Namiq müəllim, mən əvvəla sizi, qonaqlarınızı və dəyərli ansamblımı salamlayıram. Mən əvvəla bütün Azərbaycan xalqını salamlayıram və bütün Azərbaycan xalqına uzun ömür can sağlığı arz edirəm. Və bizi buradan Tovuz rayonundan izləyənlər var, Həsən dayı və Bəhruz dayı. Onları da buradan salamlayıram. Tovuz, bilirsiniz ki, Tovuz son vaxtlar elə bir hər kəsin diqqəti, bütün dünyanın diqqəti Tovuzdadır. Tovuzları salamlayıram və hər zaman... Bütün orada o olan əskərlərimizi... Tov əskər. Bugün o əminəmanlığımızı gözləyən, rahatca biz yatırıq onlar, yəni bizim sakitliyimizi, əminəmanlığımızı qoruyurlar. Onları da salamlayırıq ürəkdən. Eşq olsun Azərbaycan ordusuna, Azərbaycan əskərlərinə, zabitlərə, əskərlərimizə, polislərimizə, Allah bizim polislərimizi, həkimlərimizi, əskərlərimizi qorusun. Çünki bugünkü gündə, bu karantin dövründə və jurnalistlərimizi, media işçilərini Allah bizləri də qorusun. Bizim özümüz əziyyət çəkmirik ki, böyük bir riskdir. Gündə nə qədər insanlarla görüşürük. Yəni, təbii ki, dünən bizim bir yaxın bir dostumuz var idi, Füzuli müəllim. Allah qəni rəhmət eləsin, mənim çox yaxın bir dostum idi. Hə, yəni onu el arasında bəndirmişim deyilə. Allah rəhmət, gözəl insan. Gözəl insan idi. Kasımların atası idi. Allah rəhmət eləsin. Sadə idi, səmimi idi. Hamı, eşidəndə hamı rəhmət edir. Amma bəzi insanlar var ki, hələ indisində deyir ki, korona yoxdur. Var, dostlar, var. Xahiş edirəm. Özlərinizi qoruyun, yaxınlarınızı qoruyun, əzizlərinizi qoruyun. Çünki mən tanıdığım bu insan rəhmətə getdi. O baxımdan özünüzü qoruyun. Aşıq Elcan, Tovuza şey deyəsən, ha? Cavanşir müəllim gecikib. Yəpilirəm, eybi yoxdur. Buyurun, gəlin, əyləşin. Buyurun, Cavanşir müəllim. Xoş gəlmişsiniz. Buyurun, gəlin, yerinizi saxlamışam. Gəlin, buyurun, əyləşin. Xoş gəlmişsiniz. Görüşmək olmaz əlinlə. Buyurun, əlinlə görüşmək olmaz, Arif müəllim. Gözəl insan. Buyurun, tamaşaçıları salamlayın. Hər vaxtınız xeyir olsun. Hamıdan üzr istəyirəm, mən başqa bir kanaldan, çəkilişdən gəlirəm. Həci Namikdən dünən icazə almışdım, icazə əliyəm. Estağfurullah. Yox, niyə? Hər bir verilişin, hər bir nəyinsə bağlılığı vardırsa, orada böyük kimdirsə, yaşından asılı olmayaraq, sənətdən asılı olmayaraq, fəxri titulundan asılı olmayaraq, o verilişin böyüyü həmin adam sayılır. Bu verilişi siz yaratmışsınız, böyük sizsiz. İstəyir 100 dənə Cavanşir olsun, 100 dənə Arif Quliyev olsun. Əstəfurullah, əstəfurullah. Siz bizim böyüklərimiz. Velişin böyük, siz çox sağ olun, hörmət saxlayırsınız. Ancaq biz də sizin simanızda xalqımızın hörmətini saxlayırıq. Heç yerə gecikmək olmaz. İcazə almışam. Dediniz ki, ikinin yarısı da gəlsəz olur. Ona görə də... Xoş gəlmişsiniz. Çox sağ olun. Tanıyırsınız da, Aşıq Elcan Tovuzdur. Bizim yarışmamızın... Çox qəşək. Yaxşı oxuyan... Hamısını tanıyıram. İndi sən Tovuza ait bir şeiri demək istəyirəm. Tovuza ait şeiri de, sonra reklamların vaxtıdır. Dostum, qədim tarixi var, ucadır başı Tovuzum, səadətin beşiyidir, torpağı daşı Tovuzum. Bu yerdə var doğru ilqar, sazı duyar, sözü anlar, götürməz sənlər dumanlar başı Tovuzum. Aşıq İmran, axşam səhər, havası xoş, suyu cövhər, evladları vətən pərvər. Elə bax, elə budur naxşı Tovuzun. Buradan bütün Tovuz zəhmətini salamlayıram. Yazanın mən gündəliyinə ki yazacam ki, niyə? Çünki Tovuzun ən birinci Hüseyin Bozalqanlısı olub, Tovuzun Mikail Azaflısı olub, Tovuzun Aşıq Əhbər Cəfarov kimi böyük sənətkarı olub, Aşıq xanları olub, Azər xanları oğlusu, Allah rəhmət eləsin, Aşıq Zülfiyyə, bir çox Gülarə Azaflı, bir çox Tovuzda közəl sənətçilərimiz olub. Gələk o Tovuz adı gəlirsə, onları da. Məsələn, Qədəbəyə adı çəkirlər, Namiqin adını çəkmirlər. Elə bir apart banka pul qoyursan, çəki götürmürsən. Niyə? Çünki Qədəbəyə adı çəkiləndə bizim qəhrəmanlarımız var, Qoşqar Əhmədov var, bizim çox dəyəri ziyalımız, onun adı çəkilməlidir. Son dövrədə bizim gözəl ziyalımız Rəşid Mahmudov, Rəşid doktorun adı çəkilməlidir. Və sonra da mənim adım çəkilməlidir ki, hər zaman Qədəbəy, mənim səcdəgahım, qibləgahım hər zaman dilimdən düşmür ki, ona görə bütün Azərbaycanımıza salamlar olsun. İndi isə Lider TV-də reklamlar. Reklamlardan sonra Aşıq Elcan Tovuzunun ifasını da dinləyəcəyik dostlar. Reklamlar.